Terrorists don't prey on innocent victims. Trust me, darling. Trust me, darling. It's been a loveless year. I'm a man of three fears: integrity, faith, and crocodile. Çok sağ olun. Nadir Rüstemli hanımlar ve cenablar. Teşekkürler. Teşekkürler. Tamaşaçılar da, onun ustadı da ayak üstedir. Eldar, bu şovda sonuncu dəfədəki öz iştirakçınızın ifasından sonra fikir bildirəcəksiniz. Sonda neler qeyd etmək istəyirsiniz? Çok sağ ol Nadir. Ben sağ olayım. Azer, sen de benden razılaşarsan ki bu son değil, bu muhteşem bir başlangıçtı. Yok, dedim ama bu şovda, için, bu şovda. Yani ha, başlaştım. Ben bu fırsattan istifade etmek istiyorum bu final gecesinde. Ben İctimai Televiziyasına derin teşekkürlerimi bildirmek istiyorum. Belə layihələr bizim ölkəmizə, bizim cəmiyyətimizə, bizim istedadlarımıza, sözün əsl mənasında istedadlarımıza çox vacibdir və çox lazımdır. Çox sağ ol, İctimai. Və çox sağ ol ki, məni də burada gördünüz və mən də bu layihənin kiçici bir parçası, hissəsi oldum. Çox sağ olun. Nadir.
her şey göz qabağındadır. Mən düşünmürəm ki, çox danışmaq lazımdır. Sənə bu vali edici, möhtəşəm bir yol üçün çox minnətdaram. Çox sağ ol, Nadir. Mən təşəkkür edirəm, Nadir. Sən sağ ol. Tamaşaçılarla danışmaq istəyirəm. Hansı kameraya baxım, mən bilmirəm. Krana baxım, hara baxım. Bilmirəm və mən demək istəyirəm ki, bizim izləyicilərimiz bu yol boyunca fərqli, çox fərqli, çox gözəl nömrə, çox gözəl səslər gördülər, eşitdilər və bir də sübut olundu ki, bizim Azərbaycan xalqımız çox istedadlıdır və indi vaxt gəlib çatdı ki, əziz tamaşaçılar, siz Azərbaycanın səsi olasınız və siz əsl istedadlara üzr istəyirəm, səs verəsiniz. Nadirin nadir səsi bu layihədə qalib gəlməyə hazırdır və layiqdir. Səni sevirəm, Nadir. Mən də səni sevirəm. Çox sağ ol. Təşəkkürlər, Eldar. Biz də sizi sevirik. Çox sağ olun. Nadir, səsləri açıqlamadan öncə sizi mütləq dəvət edəcəyik yerdən. Nadir, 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 Nadir.